Məntiqi ardıcılığı tamamlayın. Burada biz şəxs adları görürük, variantlarda da şəxs adları görürük. Bunlar arasında müəyyən bir məntiqi bir bağ var və biz o bağın nədən ibarət olduğunu tapıb cavabı müəyyənləşdirməliyik. Mirzə Camal Cavanşir tarixçi idi. Hətta onun Qarabağ tarixi əsəri var, tarixçi idi. Tahir Salahov rəssam idi, rəssam. Məhki Əlbərdəyi astronom idi. Qasım bəy Hacıbababəyov isə memar olmuşdu. Biz eyni ardıcıllıqla variantların hansında doğru verilmişdir, onu biz müəyyənləşdirməliyik. Mahmud İsmailov, bəli, 20-ci yüzillik Azərbaycan tarixçisidir. Deməli, birinci tarixçi gəlir. Daha sonra rəssam olmalıdır. Burada da rəssamdır. Maral Rəhmanzadə, bəli, rəssamdır. Sonra astronom olmalıdır. Nadir İbrahimov, bəli, 20-ci yüzillik astronom. Daha sonra isə Qasım bəy Hacıbababəyov memar idi. Məsud Davudoğlu da memar idi. Elə sualın doğru cavabı A variantı. 22-ci sual xəritə sualıdır. 2021-ci il 7 iyul tarixli fərmana əsasən Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan və 44 günlük Vətən və yaxud 2-ci Qarabağ müharibəsi zamanı işğaldan azad edilən rayonu və yaxud rayonları müəyyən edin. Yəni deyirik, eyni qayda ilə. Burada məqsəd odur ki, cavab birdən də ola bilər, 2 dənə və 3 dənə də ola bilər. Şərqi Zəngəzur iqtisadi rayonu deyəndə hara nəzərdə tutulurdu? Baxın, Zəngəzur ümumən bu bölgədir. Buralar daxildir Zəngəzura. Və bildiyimiz kimi Sovet Azərbaycan zamanında Qərbi Zəngəzur, yəni baxın bu iştiqlənmiş hissə bu tərəf verilmişdi. Yuxarı Qərbi Zəngəzur 1921-ci ildə Ermənistana verilmişdi. Qalan Şərqi Zəngəzur isə Azərbaycan ərazilərinə daxil idi. Bura hazırda daxildir Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan və Cəbrayıl rayonları. Digər ərazilər isə Qarabağ bölgəsi, bu bir tərəf isə Qarabağ iqtisadi rayonuna daxildir. İndi burada rəqəmlərlə göstərilmiş ərazilərin adlarını qeyd edək. Bir ərazisi Kəlbəcərdir, Kəlbəcər. 2 ərazisi Cəbrayıl. 3 ilə işarələnmiş ərazi Laçın rayonudur. 4 ilə işarələnmiş ərazi Xocalı rayonudur. 5 ilə işarələnmiş ərazi isə Zəngilan rayonudur. Zəngilan. İndi bunlardan 2-ci Qarabağ müharibəsi zamanı azad edilən rayonları bizdən soruşur. Biz bilirik ki, Kəlbəcər, Laçın və Ağdam rayonları düzdür. Burada Ağdam göstərilməyib, bu ərazidir. Kəlbəcər və Laçın rayonları Qarabağ müharibəsindən sonra üst tərəfli bəyanata əsasən azad edilmişdi. Yəni onlar müharibə dövründə azad edilməmişdi. 4 ərazisi Xocalı rayonu isə 2023-cü il sentyabr ayının 19-20-sində Azərbaycan ordusunun antiterror əməliyyatları nəticəsində tamamilə işğaldan azad edilmişdir. 2 Cəbrayıl, 5 və Zəngilan rayonları isə 2020-ci ilin oktyabr ayında 2-ci Qarabağ müharibəsi və yaxud Vətən müharibəsi zamanı işğaldan azad edilmişdir. Və sualın doğru cavabı 2 və 5-dir. Yəni D variantı. Nömrəli test tapşırığı Azərbaycanda çarizm dövrü hadisələri ilə bağlıdır. Burada birinci tərəfdə komendant idarə üsulu dövrü, ikinci tərəfdə isə Cavanşirlik dövrü qeyd olunmuşdur. Əvvəlcə komendant idarə üsulu dövrünü qeyd edək. Komendant idarə üsulu dövrü təqribən 1804-cü ildən 1840-cı ilə qədər əhatə edir. Cavanşirlik dövrü isə 1844-cü ildən 1883-cü ilə qədərki dövrü əhatə edir. Baxa, Salyan xəzinə qəyyumluğunun yaradılması 1829-cu il, Avropa tipli dünyəvi təhsilin əsasının qoyulması. Demək, 1830-cu ildə Şuşada qəza məktəbinin və yaxud ibtidai dövlət məktəbinin açılması ilə Avropa tipli təhsilin əsası qoyulmuşdur. Ona görə də bu 1830-cu ildə seçkili orqan olan Vahid Kənd İdarəsinin yaradılması. 1865-ci ildə kənd cəmiyyətlərinin ictimai idarəsi haqqında əsasnaməyə görə Vahid Kənd İdarəsi yaradılmışdır. İkinci tərəfdən, Azərbaycan bəy və ağalarının Ali Müsəlman Sirki adlanmağa başlaması. 1843-cü ildə Ali Müsəlman Sirki yaradıldı. B.
İlk dəfə tətillərin baş verməsi. Fəhlə tətilləri ilk dəfə 1870-ci illərdə olmuşdur. Yelizavetpol dairəsinin yaradılması 1804-cü il. Burada Yelizavetpolla bağlı bir sıra məqamlara diqqət edək. Baxın, Gəncə xanlığı yaranıb təqribən 18-ci əsrin 40-cı illərinin sonlarında. Gəncə dairəsi və yaxud Yelizavetpol dairəsi 1804-cü ildə yaranmışdır. Daha sonra Yelizavetpol və yaxud Gəncə qəzası 1840-cı ildə yaranmışdır. Sonra isə Yelizavetpol quberniyası isə 1868-ci ildə yaradılmışdır. Sovet dövründə Gəncənin adı əvvəlcə Kirovabad adlandırılmışdır. Sonra yenidən Gəncə tarixi adı bərpa olunmuşdur. Göründüyü kimi Gəncə ilə bağlı müəyyən qeydlər burada göstərdik və cavaba gəlincə isə burada seçəcəyimiz variantlar 1804 və 1840-cı il aralığında olmalıdır və göründüyü kimi birə AB yaza bilərik. Yəni A və B variantlarında göstərilən hadisələr 1804-1840-cı illər aralığına təsadüf edir. İkinci tərəfdə isə Azərbaycan bəy-bağalarının ali-müsəlman sirki adlanmağa başlaması göründüyü kimi 1844-cü ildən əvvələ düşdüyünə görə A variantını biz uyğunlaşdırmırıq. B variantı 1870-ci il, bəli, təbii ki, o zaman intervalına düşür. Amma C variantı isə yenə də düşmür. C-ni də buradan çıxardırıq. Demək ki, sualın doğru cavabı 1AB, 2B. O da harada göstərilmişdir? C variantında. Növbəti sual Azərbaycanda 2-ci Respublika dövrü ilə bağlı sualdır. Azərbaycanın ümumiyyətlə Respublika dövrləri 3 yerə bölünür. Yəni bunları qeyd edək. Birinci Respublika AXC, yəni Azərbaycan Xalq Cümhuriyyəti dönəmidir. 1918-1920-ci illəri əhatə edir. İkinci Respublika, yəni sualda tələb olunan Respublika dövrü Azərbaycan SSR zamanıdır ki, bu da 1920-1991-ci illəri əhatə edir. Üçüncü Respublika isə Azərbaycan Respublikasıdır. 1991-ci ilin 18 oktyabr ayından bu günə qədər davam edir və davam edəcək. Burada isə 2-ci Respublika dövründən danışılır və 20-ci yüzilliyin 40-cı illəri, 20-ci yüzilliyin 70-ci illəri tələb olunur. Azərbaycan Milli Elmlər Akademiyasının yaradılması. Burada milli sözünə fikir vermək lazımdır. Azərbaycan SSR Elmlər Akademiyası 1945-ci ildə yaradılır. Amma Azərbaycan Milli Elmlər Akademiyası adlanır 2001-ci ildə. Ona görə də A variantı doğru cavab deyil, yəni 40-cı illərə düşmür. Həzi Aslanovun ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adını almaq üçün təqdim edilməsi. Həzi Aslanov 2 dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdür. Birinci dəfə 1942-ci ildə Stalingradın azad olunmasına görə, ikinci dəfə isə 1944-cü ildə Baltikanı ölkələrin ərazilərinin azad olunmasına görə Sovet İttifaqı qəhrəmanı adını almaq üçün təqdim edilir. Ancaq ermənilərin təşəbbüsü ilə onların sənədləri gizlədilir və bu fərman 1991-ci ildə imzalanır. Burada təqdim edilməsi, bəli, təbii ki, 1944-cü ilə düşür və B variantı doğru fikirdir. Ancaq burada ikinci dəfə ona Sovet İttifaqı qəhrəmanı adı 40-cı illərdə verilməmişdir. Sadəcə olaraq təqdim edilmişdir. Siyasi repressiyaların başlanması. Siyasi repressiyalar Azərbaycanda Sovet hakimiyyəti qurulduqda başlanmışdı. Yəni 40-cı illərdə deyil, daha əvvəl başlanmışdı və burada siyasi repressiyaların daha da gücləndirilməsi olsaydı götürə bilərdik. Amma belə uyğun gəlmir. Çünki daha əvvəl də başlanmışdı. Dünyada ilk dəfə bura usulü ilə neft quyusunun qazılması. Dünyada ilk dəfə bura usulü ilə neft quyusu 1848-ci ildə qazılmağa başlanmışdır. Amma 1948-ci ildə dünyada ilk dəfə neft mədəni istakadalar qurulur Xəzər dənizində. Həmçinin 1949-cu ildə dünyada ilk dəfə açıq dənizdə, yəni Xəzər dənizində neft çıxarılmasına başlanılır. Və burada diqqət etmək lazımdır. 20-ci yüzilliyin 40-cı illəri deyəndə dünyada ilk dəfə bura usulü ilə və yaxud mexaniki qazma usulü ilə neft quyusunun qazılmasını nəzərdə tutub və bu 19-cu əsrin 40-cı illəridir. Ancaq bayaq qeyd etdiyimiz məqamlar olsaydı 20-ci əsrin 40-cı illəri götürə bilərdik. Ona görə də D variantı da doğru deyil. Birə yalnız B uyğunlaşdırılır
2-dən Azərbaycan ərazisinin şimal-qərbinin Bakı-Tiflis dəmir yolu xətti ilə birləşdirilməsi. 1986-cı ildə Yevlax-Balakən dəmir yolunun çəkilməsi ilə Azərbaycanın şimal-qərb hissəsi Bakı-Tiflis dəmir yolu xətti ilə birləşdirilir. Yəni, bu 80-ci illərə aiddir. SSR-də ən böyük məişət kondisionerlər zavodunun tikilməsi 1975-ci ildə Heydər Əliyevin Azərbaycan İstiriyə rəhbərliyi dövründə Bakı məişət kondisionerlər zavodu tikilmişdi və bununla da Azərbaycanda, hətta İstiridə ən böyük məişət kondisionerlər zavodu inşa edilmişdi. Bakı dəniz vağzalının istifadəyə verilməsi, bu da 1970-ci illər hadisələri sırasına daxildir. Naxçıvanda Cəmşid Naxçıvanski adına orta ixtisaslaşdırılmış məktəbin açılması. Cəmşid Naxçıvanski adına məktəb Naxçıvanda deyil, Bakıda qurulmuşdu və 1971-ci ildə. Ona görə bunun məkanı doğru verilmədiyi üçün D variantı səhvdir. Sualın doğru cavabı 1B, 2BC, yəni C variantı. Növbəti sual Şah 1-ci Təhmasib və Nəsrəddin Şah Qacara aid ortaq cəhəti tələb edir. Burada biz Şah 1-ci Təhmasibin hakimiyyət dövrünü qeyd eləsək, 1524-1576-cı illərdə hakimiyyətli olmuşdur. Nəsrəddin Şah Qacar isə 1848-1896-cı illərdə hakimiyyətdə olmuşdur. 1. Böyük Britaniya ilə ticarət müqaviləsinin imzalanması. Deməli, Şah 1-ci Təhmasibin dövründə 1567-ci ildə İngiltərə ilə ticarət müqaviləsi imzalanmışdır. Nəsrəddin Şah Qacarın dövründə isə 1891-ci ildə İngiltərə ilə müqavilə imzalanmışdır. O ki qaldı Böyük Britaniya məsələsinə. İngiltərə biz bilirik ki, həm də Böyük Britaniya adlanırdı. 1707-ci ildə İngiltərə və Şotlandiya birləşir, Böyük Britaniya adlanmağa başlayır. Yəni, İngiltərənin 1707-ci ildən əvvəlki tarixinə biz Böyük Britaniya deyə bilmərik. 1707-ci ildən sonra dövlətin iki adı formalaşır. Həm İngiltərə, həm Böyük Britaniya. Yəni, Böyük Britaniya ilə müqavilə imzalamaq Təhmasibə yox, Nəsrəddin Şah Qacara aiddir. Amma orada İngiltərə ilə ticarət müqaviləsi imzalanması qeyd olunsaydı, biri ortaq cəhət götürə bilərdik. Amma Böyük Britaniya yazıldığı üçün bu fərqli xüsusiyyətdir. Mərkəzi hakimiyyətə qarşı çıxışların baş verməsi. Təhmasibin dövründə 1547-ci ildə Əlqas Mirzə, Nəsrəddin Şah Qacarın dövründə isə 1891-ci ildə Tənbəki üsyanı olmuşdur. 2. Ortaq cəhətdir. Paytaxtın köçürülməsi. Təhmasib 1555-ci ildə paytaxtı Qəzvindən İsfahana köçürür. Amma Nəsrəddin Şah Qacar paytaxt köçürməmişdir. Ona görə 3 də oxşar cəhət deyil. Doğru cavab yalnız 2, yəni C variantı. Növbəti sual Türk xalqlarının erkən feodalizm dövrü tarixinə aid olub və daha sonra baş verəni müəyyən etməyi bizdən tələb edir. Burada da 5 dənə hadisə qeyd olunmuşdur. Sualın şərti 3 hissəyə bölünür və bizim tapacağımız cavab həmin hissələrin üçünün də hamısını ödəməlidir. Burada sualın tərəfləri hansılardır? Baxın, birinci hissə. Sualın şərtinin birinci hissəsi Türk xalqları tarixini tələb edir. Sualın şərtinin ikinci hissəsi erkən feodalizm dövrü olmalıdır həm də. Və üçüncü hissə daha sonra baş verən olmalıdır. Gəlin birinci hissədən başlayaq. Türk xalqlarının tarixinə aid olmayan hansı variantlar var burada? C və E variantları, yəni Frank imperiyası və Qızılgül və Ağqızılgül müharibələri məsələsi Türk xalqları tarixinə aid deyil deyə doğru cavablar siyasından çıxarılır. Qaldı digər məqamlar A variantı, B variantı və D variantı təbii ki, Türk xalqları tarixinə aiddir. Suala ümumi yanaşsaq, bu 3 variantdan daha sonra olan Əlpər salışı olur, yəni 1500-cü il. Amma digər məsələ var ki, burada erkən feodalizm məqamı var. Erkən feodalizm dövrü şərqdə 3-11-ci əsrlərə aid edir. Yəni, 3-11-ci əsrlərə aid olmayan variantlar B və D variantlardır. Yəni, bu iki variantın hər ikisi də 15-ci əsrə düşür. Yəni, klassik feodalizm dövrünə və erkən orta əsrlər tarixinə aid olan elə Azərbaycan tarixində baş verən hadisədir ki, deməli, təqribən 10-cu əsrin birinci yarısında Yusif İbn Əbu Sac Azərbaycanı vahid müstəqil dövlətdə ilk dəfə birləşdirmişdir.
və sualın doğru cavabı A variantı olur. Növbəti sual ifadələrin xüsusiyyətləri ilə bağlıdır. Hansı ifadənin xüsusiyyəti burada verilməmişdir? İstehsal, satış və xarici ticarətdə müstəsna hüquqa malik olmaq. Bu inhisardır. Deməli, inhisar haqqında məlumat var. Rusiyanın müstəmləkəçilik siyasətinə qarşı yönəlmiş Milli Azadlıq Hərəkatı, Müridizm Hərəkatı, Dağlıq Xalqlarının Şeyx Mənsur və Şeyx Şamili göstərə bilərik. Kənd təsərrüfatında muzlu əməkdən istifadə olunması ilə kapitalist münasibətlərinə keçid. Bu, aqrar çevrilişdir. Aqrar çevriliş. Özbaşınalığa və zorakılığa əsaslanan idarə üsulu. Bu isə istibdad rejimidir. Vaxtda məlumat var. Müstəsna əhəmiyyəti olan bir hadisə münasibəti ilə ali hakimiyyət orqanının əhaliyə və ya xalqa yazılı müraciəti. Bu isə manifest hesab olunur və mənası, hərfi mənası çağırış deməkdir. Burada göründüyü kimi sənaye çevrilişi var və bu hissədə, yəni burada verilmiş fikir sənaye çevrilişi yox, aqrar çevrilişin xüsusiyyətidir. Ona görə də cavab C variantıdır. Növbəti sualımız 20-ci yüzilliyin əvvəllərində Azərbaycanda partiya və təşkilatların yaradılması ilə bağlı bir sualdır. Müsəlmanlıq İttihat Partiyasının fərqli olaraq türkçülük mövqeyindən çıxış edir, mitinqlərində yaşasın Azərbaycan muxtariyyəti şüarı irəli sürür, bununla da Azərbaycan məfhumu siyasi məna kəsb etməyə başlayırdı. Haqqında bəhs olunan partiyanın yarandığı ərazini və kim tərəfindən yaradıldığını müəyyən edin. Haqqında bəhs olunan partiya Türk Ədəmi Mərkəziyyət Partiyasıdır ki, 1917-ci ilin mart ayında Gəncədə Nəsib bəy Yusifbəyli tərəfindən yaradılmışdır. Partiyanın yaradıldığı ərazi Gəncə birlə işarələnir və partiyanın yaradan şəxs Nəsib bəy Yusifbəylidir. Sualın doğru cavabı E variantıdır. Bu sualda doğru olanları müəyyən edin tələb olunur. Dövlətlər və şəxsiyyətlər. Dövlətlər hissəsindən nəzər salsaq, İngiltərə 17-ci əsrin 80-ci illəri və Yaponiya 20-ci əsrin 40-cı illəri. Oxşar cəhət parlamentli monarxiyaya çevrilməsi. Həqiqətən də 1689-cu ildə İngiltərədə hüquqlar haqqında bil adlı sənədin qəbul edilməsi ilə İngiltərə parlamentli monarxiyaya çevrildi. 1947-ci ildə Yaponiyanın ikinci konstitusiyasına görə Yaponiyada parlamentli monarxiyaya çevrildi. Deməli, birinci fikir doğru fikirdir. 2. Nadir xan və 1-ci Pyotr yeni şəhər saldırmışdır. Həqiqətən də Nadir xan 1734-cü ildə Ağsu şəhərini saldırmışdır. Ağsu şəhərini və Pyotr isə Peterburq şəhərini saldırmışdır. Və 1712-ci ildə paytaxtı da ora köçürmüşdür. 2 də doğru fikirdir. 3. ABŞ və Fransa 19-cu yüzilliyin 40-cı illərində Çinlə bərabər hüquqlu yox, qeyri-bərabər hüquqlu müqavilə imzalamışdır və bu fikir səhv fikirdir. Qeyri-bərabər olmalıdır. 4. Şirvanşah 2-ci Xəlilullah, Şəddadi hökmdarı 3-cü Fəzil idarə etdiyi dövlətin son hökmdarı idilər. Bu fikir doğru fikir deyil. Düzdür, Şəddadi hökmdarı 3-cü Fəzil son hökmdar ola bilər, amma Şirvanşahlar dövlətinin axırıncı hökmdarı 2-ci Xəlilullah yox, Şahrux olmuşdur. Ona görə də 4 də yanlışdır. Sualın doğru cavabı 1 və 2, yəni D variantı. Bağdad xilafətinin Şərqi Roma imperiyasının fərqi. Bağdad xilafəti həm də ərəb dövləti idi ki, 630-cu ildən 1258-ə qədər ərəb dövləti mövcud olub. Və 762-ci ildə Bağdad şəhəri salınır və ərəb dövlətinin paytaxtına çevrilir. Elə axıra qədər 1258-ci ilə qədər dövlətin adı, ərəb dövlətinin digər adı həm də elə Bağdad xilafəti idi. Şərqi Roma imperiyası isə 395-ci ildə Roma imperiyasının parçalanması ilə yaranıb, 1453-cü ilə qədər mövcud olub, dövlətin digər adı Bizans dövləti idi. Paytaxtına görə belə adlanır. Sasani dövləti ilə mübarizə aparılması. Həm ərəb dövləti, həm də Şərqi Roma, Bizans imperiyası Sasanilərlə mübarizə aparmışdır, düzdür. Amma Bağdad xilafəti dövründə deyil, ondan daha əvvəl. Yəni